Azərbaycanda polislərin maaşlarının artırılması təklif edilib. Bunu deputat Qüdrət Həsənquliyev noyabrın 11-də Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu, Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə, İnsan Hüquqları, Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitələrinin və İntizam Komissiyasının birgə iclasında gələn ilin dövlət büdcəsi zərfinə daxil olan sənədlərin müzakirəsi zamanı deyib. O bildirib ki, polislərin maaşının ən azı 2 dəfə artırılması ihtiyaç var. Çünki hazırda onların maaşı çox aşağıdır. Qüdrət Həsənquliyev həmçinin qeyd edib ki, yay aylarında Türkiyədə və Azərbaycanda baş verən yanğınlarda Fövqəladə Hallar Nazirliyinin işçiləri çox böyük fədakarlıqlar göstəriblər. Deputat yeni amfibiya təyyarələrinin və helikopterlərin alınmasını da təklif edib.